İsveçrədə yaşayan Azərbaycan vətəndaşları da bugün səhər saatlarından başlayaraq Berindəki səfirliyimizin binasında təşkil olunmuş seçki məntəqəsinə gələrək öz vətəndaşlıq hüquqlarından istifadə edirlər. Səfirliyimizdə təşkil olunmuş seçki məntəqəsində vətəndaşlarımızın azad və demokratik şəraitdə öz iradələrini ifadə etmələri üçün hər cür şərait yaradılmışdı. İsveçrədə yaşayan Azərbaycan vətəndaşlarının dəqiq siyahısı tərtib edilmiş və onların hər birinə, yəni 130 vətəndaşa adlı dəvətnamə göndərilmişdi. İsveçrədəki soydaşlarımız çox fəallıqla məntəqəyə gəlmişlər, səsvermədə fəal iştirak eləmişlər və səsvermənin gedişatı onu göstərir ki, bizim ölkəmizin vətəndaşları öz ölkələrinin taleyi ilə bağlı hər zaman öz iradələrini nümayiş etdirməyə, səslərini verməyə hazırdırlar və biz də onların bu səsvermə hüququnu təmin etmək üçün bütün əlimizdən gələn imkanları səfərbər etmişik və şəffaf, demokratik seçkinin keçirilməsi üçün hər bir lazımi müvafiq şəraiti yaratmışıq. Prezident seçkilərində iştirak edən seçicilər yaradılan şəraitdən öz razılıqlarını ifadə etdilər. Bütün İsveçrədə olan Azərbaycanın deməli həm nümayəndə iştirakçılarına, həm də qonaqlara hər cür şərait yaradılıb. Həm obyektiv, həm şəffaf burada hər kəsən gəlib burada öz mövqeyini bildirə bilər. Mən ilk dəfə idi səsvermədə iştirak elədim. Çox yüksək səviyyədə, çox hər şey mükəmməl idi. Hər şey çox gözəl, yüksək səviyyədə deyim ki. Elnar Məmməd Rüfət Sərabi xəbərlər proqramı üçün Azərbaycan televiziyasının Qərbi Avropa ölkələri üzrə bürosu Berin, İsveçrə.